Abşeron rayonunun Hökməli qəsəbəsində yaşayan Mikayılovlar ailəsi son 10 ayda həkim səhlənkarlığı səbəbindən böyük əzab-əziyyət çəkdiklərini iddia edirlər. Məlumata görə Mikayılovlar ailəsinin oğlu 6 saylı doğum evində 2024-cü ildə dünyaya gəlib. Doğumdan dərhal sonra həmin xəstəxananın həkimi Esmira Bağırova ailəyə bildirib ki, uşağınızda irsi qalaktorizmiya xəstəliyi var. Ona ana südü olmaz, xüsusi bahalı süni yeməklərdən istifadə etməlisiniz. Evladımız həmin xəstəxanada dünyaya gəlib. Orada dünyaya gələndə daban testi götürüblər və orada 5 xəstəlik, irsi xəstəliyi yoxlayırlar. Sonra bizə bir həftədən sonra zəng elədilər ki, sizin uşağınızda irsi xəstəlik çıxıbdı. Qalaktorizmiya xəstəliyi çıxıbdı. Biz də yenidən apardıq, bir də götürdülər. Təzədən bir də dedilər ki, təsdiqlənibdi. İkinci dəfə vermişdik. Dedilər ki, zəng elədilər, xəstəxanadan bir nəfər həkim zəng elədi ki, uşağınızın ana südünü kəsirsiniz, uşağınıza ana südü olmaz. 10 aydan sonra məlum olub ki, onların övladına səhv diaqnoz qoyulub. Xəstəxana bizə yanlış, necə deyək, bilgilər verib. Ona görə biz indi demək olar 10 aydır əziyyət çəkirik. Bütün xəstəxanaları gəzmişik. Axırsı Türkiyə xəstəxanasından bizə analizlər göndərmişik. Nəticələr gəlib, yəni sizin uşaqda görürsünüz nəticələr burada. Bu xəstəlik aşkarlanmıyor. İndi həmin xəstəxana... Bu diaqnozu hansı həkim qoymuşdu? Diaqnozu getmişik baş həkimin yanına. Baş həkim deyir ki, laboratoriyalıqdır. Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutundan Xəzər xəbərə bildirilib ki, vətəndaş Mikayılova Çiçək Əli Yusif qızının dünyaya gətirdiyi övladının neonatal skrininq aparılıb və nəticələrə əsasən qalaktorizmiya şübhə aşkar olunaraq bu barədə təbibə rəsmi məlumat verilib. Vətəndaşın müraciəti əsasında skrininqin nəticələrinin yazılı forması təqdim oluna bilər. Elmi Tədqiqat Mamalıq və Ginekologiya İnstitutunun tərəfindən yalnız neonatal skrininqin nəticələri bildirir ki, körpənin sonrakı qidalanması və ya müalicəsi ilə bağlı hər hansı göstəriş və ya məsləhət verilməyib. Əgər vətəndaş tibbi xidmətin keyfiyyəti və ya tibb işçisinin fəaliyyəti ilə bağlı narazıdırsa, qanunvericiliyə uyğun olaraq məhkəməyə müraciət etmək hüququna malikdir. Nizami Rəsulov, Ruzana Kərimli, Xəzər xəbər.